Dəyərli izləyicilərimiz, bu gün sizlərə sözün əsl mənasında keyfiyyətinə çox önəm verilmiş 2 mərtəbə 4 otaqdan ibarət həyət evimizin çəkilişini təqdim edirəm. Onu vurğulayım ki, dəyərli izləyicilərimiz, Masazır qəsəbəsində yerləşir evimiz. Həyətyanı sahəsi çox genişdir. Evimiz son tamamlanma işləri qurtardığına görə, yəni yekunlaşdığına görə və gördüyünüz həyətin artıq əşyaları çıxarılacaq günü sabahdan. Evimiz tam kupçalıdır. Dövlət ipotekasına yararlıdır dəyərli izləyicilərimiz. Qoşa daşdan inşa olunub, mərtəbə arası monolit betondan ibarətdir. Hündür zirzəmi hissəsi var. 1 metrəlik rahat şəkildə hərəkət mövcuddur. Kombinin qoyulmağı üçün ərazi bu hissəyə qoyulub dəyərli izləyicilərimiz. Evimiz çox keyfiyyətli materiallardan istifadə olunub tikintisi zamanı tarsovka emulsiyada üz hissəsini gördüyünüz kimi termoaqlaylarla düzəlib. Evimizin həyətyanı sahəsinə rahat şəkildə avtomobillər daxil ola bilir. 6 saylı məktəbin küçəsindədir, hündür bir ərazidədir. Qaz, su, işıq daimidir. Mərkəzi kanalizasiya sistemi var. Dəyərli izləyicilərimiz, evimizin son olaraq həyətyanı hissəsini sizlərə təqdim eləyim və vaxtınızı çox almadan keçim daxili təqdimata. Dəyərli izləyicilərimiz, evimiz çox gözəl, çox möhtəşəm təmirə malikdir. Divar kağızları əsrarəngizdir. Çox gözəl seçilib. Pilləkənimizin altını qladovkası, yəni əlavə əşyalarınızı qoymaq üçün yerimiz var burada. Sanitar qovşağı birinci mərtəbənin fikir verirsinizsə, çox gözəldir. Çox gözəl dizayn olub. Bu baş hissə bizdə mətbəx hissəsidir. Fikir verirsinizsə, normal genişliyə malik mətbəx hissəmiz var. Evimizin arxa tərəfi tamamilə boş bir ərazidir. Fikir verirsinizsə, çox gözəldir. Dəyərli izləyicilərimiz, evimiz sahibi tərəfindən 105 min AZN ilə qiymətləndirilib, real alıcılarımıza endirimlər olunacaq. Onu vurğulayım ki, kupça tam paketdir. Yəni evimizin də torpağın da kupçası var. Evimiz dövlət ipotekasına yararlıdır. Hörmətli izləyicilərim, yəni indi hal-hazırda qonaq otağı hissəsindəyəm. Qonaq otağımızın ölçüləri möhtəşəmdir. Yəni tavan hissəmizin hündürlüyü və genişliyi qonaq otağımızın çox gözəldir. Hal-hazırda, yəni bu böyüklükdə, bu həcmdə evimiz 105 minə evimiz yoxdur Masazır qəsəbəsində. 95-98 min olan evlər bunlara qismətən biraz balacadır. Mərtəbələr arası monolitdir. Tam betonla təchiz olunub, pompa ilə işlənilib, yəni əl betonu deyil. Çox gözəl mərtəbə arası belə bir güşə var. Fikir verirsinizsə, pəncərə hissəsi var. İkinci mərtəbəmizin dəhliz hissəsindəyəm hal-hazırda. Bir-bir yataq otaqlarını sizlərə göstərim. Yataq otaqlarımızın ölçüləri, işıqlanması kifayət qədər genişdir. Hal-hazırda 105 min AZN ilə sahibi tərəfindən qiymətləndirilib. Tələsin, ilk öncə sizin olsun. Yəni belə evlər hal-hazırda çox satışda qalmır. İkinci mərtəbənin sanitar qovşağını da göstərim sizlərə. Qoşa daşlı, yəni kərpic daşlarından istifadə olunmayıb. Bu isə bizim sonuncu yataq otağımızdır. Hündür bir ərazidir. Masazır qəsəbəsində 105 min AZN ilə sahibi tərəfindən qiymətləndirilib. Eyvan hissəsini də sizlərə göstərim. Fikir verirsinizsə, çox gözəl yaz fəsli hiss olunur. Dəyərli izləyicilərimiz, tələsin. Bu evin ilk sahibi siz olun. Əlaqə nömrələrimiz 050 070 703 00 33. Profildə də qeyd olunub. Sona qədər baxdığınız üçün hər birinizə təşəkkürümüzü bildiririk.